Bu ilin avqust ayında Füzuli şəhərində Özbəkistanın hədiyyəsi olan 960 şagirdlik Mirzə Uluqbəy adına məktəbin açılışı oldu. Qazaxstanın hədiyyəsi Qurmanqazı adına Yaradıcılıq Mərkəzi hazırda inşa edilir və gələn il Füzulidə açılacaq. Bu qardaşlıq dəstəyinə görə Şəfqət Mirabonoviç Mirziyoyevə və Kasım Jömert Kemeliviç Tokayevə bir daha təşəkkürümü bildirirəm. Çıxışımın sonunda bir daha dövlət və hökumət başçılarına dəvətimi qəbul edib zirvə görüşündə iştirak etdiklərinə görə təşəkkür edir və zirvə görüşünün əlaqələrimizə yeni təkan verəcəyinə əminliyimi bildirirəm.